Bacıbağ xanım, neçə ildir bu şəraitdə yaşayırsınız, məcburi köçkün kimi bax belə? 1993-cü ildə məcburi köçkün, burada məskunlaşmışıq. Bu binada məskunlaşmışıq. Belə vəziyyət 20 il yaşamışıq. 20 il bu binada heç bir şikayətimiz olmayıb. 5 il, son bu 5 ili, bax bizim günümüz saatımız bu uçuq, bu daşınan, qurulan, yıxılan yıxılır, qolu sınırdı, orada gəlin də yıxıldı var, arvatdan sonra onu da əli sınıb. Nə bilim, belə güzaranımız pisdir, su gəlir, kanalizasiya xətləri tutulur, hamısı gedir, bütün divar boyu, 5-dən tökülür, gedir birinci mərtəbədən çıxır söylə. Nə deyim, qadanalım, indi bütün əlaqədar təşkilatlara da rəsmi surətdə xəbərdarlıq eləmişik. Heç gəlir elə cavabı olur ki, oturun gözləyin, oturun gözləyin, amma bax, yıxıldı 75 yaşında arvat rəhmət etdi, yenə də ona da baxan yoxdur, deyirlər yıxılıb, yıxılıb da ölüb. İndi ikinci o gəlin yıxılıb yenə, harada göstərir, gedirik, şikayət edirik, göstərir, deyir ki, elə oturun, otduğunuz yerdə gözləyin. Bax, bu şəraitdə onların birini, o əlaqədar təşkilatlardan gəlib baxırlar, qasqın qom gəlir, nə bilim, fövqəladə hallar yazıb verib ki, 16-cı ildən, 1916-cı ildən yazıb veriblər ki, burada yaşamaq qeyri-mümkündür, ki, axta əlimizdədir, pis vəziyyətdə. Uşaqları götürürük, öz də burada bir 12 nəfər oğlan uşağı var, hamısı 3 metrlik otaqda, hərə bir tərəfdə bir ailədə. Gələcəyin əskərləridirlər, gələk onlar sağlam bölgə, bu selin suyun hamısı tökülür onların başına, zil, zibil, uşaq nə qədər zad olar. Gündə necə dəfə uşaq çimizdirərlər ki, bunlar təmizə çıxsın. Uçub dağılıb, hər yan yaman gündədir, pis gündədir, başa dönür. Adiyyat orqanlara müraciət eləmişsiniz? Eləmişik, çox eləmişik. Hər yanın hamısında cavabı bax, əlimizdə var. Gətirin, bax. Hamısının cavabı əlimizdə var. Nə deyirlər? Yazıb verir ki, Fövqəladə Hallar Nazirliyi yazdı verdi ki, burada yaşayış mümkünsüzdə dayandırılsın. Heç belə minimum halda burada yaşamaq olmaz, ən azından. O biriləri də yazıb verir ki, hə, bax, hükumət köçürəcək, köçürəcək. Biri deyil, pilotun layihəyə düşüb, gəlirlər, baxırlar, çıxır. Siz hara məcburi köçürəcək? Füzuli rayonu. Füzuli rayonu. Füzuli rayonu icra hakimiyyəti necə başçısına bununla bağlı müraciət eləmişsiniz? Füzuli rayonu icra başçısı burada deyil, axı. Bizə məcburi köçkünlər burada var, Məhməd Hüseyin müəllim, Nərmanov rayonunda. Onlar, o da deyir ki, bana desinlər ki, köçü 3 dəqiqə sizi mən buradan çıxardım. Yox da axı deyir, nə, bana əmir gəlmir ki, köçü, nə də maraqlıdan yoxdur. Qalmışıq belə. Elə hər dəfə çağırır, gəlir, baxır, bütün bu dəfə yağış yağdı, 3 gün dalbadal yağdı, bütün otaqlardan yağış yağdı. Dünən gediblər Nazirliyə, orada deyiblər ki, sizin bina nə gözəldir, üstü zadı təzədir, vurulub. Hardan vurulub? İndi bir-bir otaqlara bax, qadanalım. Damcının altına ləyən vedrə qoyur gəlinlər, qızlar. Elə bir yaxşı günümüz var idi ki, bir böyənlə də ləyəni vannanı qoyur ora. Hə, bana, bax, ölən burada yıxılıb ölüb. Kim də gəlir? Polis də gəldi, ölçdü, biçdi. Hamısı baxdılar. Deyir, yıxılıb, başı deyib ora, ölüb də, nə? Hardan yıxılıb? Bu deyir, burada əğilişib yıxılıb. Yaxşı idi, öz də azarı yox idi, bezar, xəstəliyi zadı yox idi. Gəlib burada əğilişib yıxılıb, başı deyib odur ora. Dəymiş sonra, yazdılar ki, hə, başı travmalı. Ölüsünü də apardılar, analizdən keçirdilər, dedilər, hə, başından travmalı. Nədir, zədə alıb gedib. Beynin, sözün, zadın tamam arvat dəyişdi, elə yıxılandan sonra. O böyüklərin biri gəlib bircə yarımca saat burada, özləri də gəlib deyirik. Deyir, bax o, buranın vəziyyəti nə pis gündədir. Hədi, bir pis gündədir, bizə də bir gün ağlayında. Nə qədər oturub yol gözləmək olar, nə qədər uşaqlar yekəlir. Hamısı 25-26 yaşında oğullar var, o deyə yatılıdırlar. Ailə qurmalıdırlar, bunların da vaxtı gəlib çatır. Burada yıxılan neçə yaşı var idi? Yəni, yıxılan vaxtda elə vəfat etdi də? Hə, vəfat etdi, başa dönüm, o deyilim ki, ağızda var idi. Bura nədir belə bu su tökün? Bura obşiyə əlvanımızdır. Bura obşiyə əlvandır, bütün paltarımızı, zadımızı, bax burada yoruq. İndi o yağış yağıb buranı bu günə salır. Elə harada yağdı, tökülür başımıza. Ona görə də qalmışıq dağda. Bax, hanımızı, bütün ailə burada hərəkət edir. İndi o panel yuxarı düşlər. Patolog uçur töküləcək başımıza qalacaq belə. Biz nə bilək ki, o hansı saniyədə uçar, hansı saniyədə tökülər. Bunun hamısına bir əncam çəkmək lazımdır, nə bala? Gələk, heç olmasa
İndi deyirlər ki, sizin bina yaxşı şəraitdir. İndi yaxşı şəraiti yazın, çəkin, verin, görək bunun harası yaxşıdır. İndi burada da bax qorxuruq. Bütün işıqlar belə. Bu işıq bircə dəfə canlı qanlı versə, bu hər yanı tutub yanacaq. Qazın turbası oradan gəlir, suyun turbası oradan gəlir. Hamısı, bütün işıqlarımız oradan gələr. Vallah yansa biz nə qaracaq? Nahara götürüb özümüzü qatacağıq. Olmur ha, bütün cəmaat tam uşaqlar burdadır. Hamısı cıqı-cıqı çeyli, uşaqlar düşsə nə qaracaq? Valla körpə-körpə uşaqlar, su, çirkli hamısı, nəmişdi, körpə uşaqdır, adam çeyli. Neçə ildir yaşayırsınız belə şəraitdə? 25 ildir, buradayıq elə. 5 ildir amma bu şəraitdə, 5 ildir. 5 ildir, üzrə bu belə. Müraciət eləmişsiniz, hə, belə körpə uşaqlar belə şəraitdə nəmişdik deyirsiniz. Hə, bax, bax elə. Müraciət eləmədik. Kaldırdı, çıxartmaq olmur, çeyləmək olmur. Hamısı nəmişdik, evlər nəmişdik, daha çıxardıram, havi, indi su yoxdur. Gətmişəm ki, biraz burada gəlsin, aparım bir də aşağı. Müraciət eləmişsiniz adiyyatı orqanı. Hə, eləmişik, neyin eləmişik, hər yeri məktubda yazmışıq, eləmişik. Thank you.